Sözü artık uzatmadan Cənab Səid Muğanlı Azərbaycanımızın en değerli şairi sahneye çağırırıq. Adım Həyacandır, adım Azərbaycandır. Adım Təbrizin dəmir aşığının paslı dodağındadır. Müsəllada yandırılan saz çanağında. Bəbəh də mənəm, beyrək də mənəm, qanlı bayraqlı Babək də mənəm. Dədəm Qorqudun qopuzlu dili, adım Tumrusun qanlı əlidir. At üstü yaşayan atilayam, döyüşdə qara qaşqa, qırat bozat ilayam. Dünyanı ikiyə bölən bir oxam, yanı oxtayam. Dəli kürəm, qalabalığam, arazam, yanı qarabalığam. Göydə səs gəlsə, Müslüm Maqamayev'in gümüşü səsi. Yerdə Üzeyir Köroğlusunun 37'si. Şah İsmail'in saz qılıncıyam. Müəzzin Əminin azan şarkısı. Burla xatınam, çiçəyəm, yanı göyçəyəm. Bülbülün nəğməsiyəm, xanın səsiyəm. Tarix məndən nəfəs alıb verir. Azıq mağarasında Türk'ün qızıl kitabıyam. Qarabağ şikəstəsində hay hay ağlayan çənəyəm. Qurt təkmələyən Qarabağam, Qarabağtam. Qurt təklayan Çeçenistan, Orxun yazıları əllərində göyərən Türkistan. Qar kimi aydınam, hava təh yaygın. Tanrıyam, yaradan mənəm, yaranış mənəm, yaranmış mənəm. Güneş Resuliyam, möcüzəm qarmandır və eşq ilahəsi şamandır. Gücüm Dədə Qorquddur, Bozqurtdur. Çin duvarları qorxusundan tikilən döyüşçü mənəm. Quldur Allahların, qotur şeytanların, yalancı şahnamələrində yazılan Türkəm. Toyduyunlu Turanam, Qaradev də mənəm, Qaraev də mənəm. Kuruş Şahın qatiliyəm, hələ də ki var, öküz Rüstəmin saqqalından soxulmuş. Dəli dümrüləmə, Oğuzdur babam, səni necə başa salım, mən Əfrasiyabam. Ergenekon başlanan yazam ve Əşhədi Qarabağ şikəstəsində oxunan namazam. Yanı Təbrizdən namaz üstü yandırılan sazam. Qubanın ağ almasıyam, oralam altayam, Göygöləm, yanı el gölüyəm. Urmu gölündə Osman yumruğu, Usyan yumruğuyam. Ve Türk dünyası kimi bölük bölük bölünən Xəzərəm. Türk tarixli torpağı at üstü gəzərəm. Dedim ki Səttarxanam, həmən üsyanam. Səfərxanam, xan kəndində xanam. Ağrı dağında paşa, Sancı dərəsində petyam. El oğluyam, hey, el oğluyam, əmoğluyam, köroğluyam. Çalanda orkestra, vətən oğlu Çoban Qara, Rəşid Behbudovam. Və şaqqıllayanda Kilaşinkovla Rəşid dostumam. Dilim Qarabağ atlarının kişnərtisiyle, Qaradağ qurtlarının ulama səsi və Xan Şusiniskinin Qarabağ şikəstəsinin ortaq səsidir. Ərəb çöllərində Bernoltak atılan Kərkükam, Fars devrinə sancılan Qaşqay, Kürd alnında çıban sulduz, yer kürəsində bir ulduz. Rus gözünə tirkamanam, həmi Çekinistanam, həmi Dağıstanam və donquz gözətçisi qaban komünistlərə baş qurdam. Və 500 milyon dəli Türkə ana yurdam. Və Avrupa ürəyində qah-qah bilən İstanbulam. Hər yazılı tarixlərin varağında güneş kimi, hava kimi, qurşun kimi, qoşun kimi dolha dolam. Of ey qardaş, tam verdiği mögeylerin boğazında qalan bal bəlləsiyəm. Nə ata bilirlər, nə uta bilirlər. Mən Tanrını kaşılarımda göyətmiş göyməçidəm və bir kərpicara min döyüşçü əkən ərkəm. Büsbütün tarixəm, büsbütün Türkəm. Yanvarın 20'siyəm, Azərin 21'i, Bəhmənin 29'u, yanı qərib bir quzu. Adım Anacandır. Can can diyenlere canım candır. Adım Həyacandır.
adım Azerbaycan'dır. Kazan